Tufan ve sevgili Mahnur instrumental ansamblının ifasından dərhal sonra mən Mikail Güledin oğlu ənənəyə sadiq olaraq məhz ekran vasitəsilə bizi izleyen tamaşaçılara 104 FM vasitəsilə bizi dinleyen dinleyicilere eyni zamanda studiyada bizi canlı canlı izlemeye gelenlere demək istəyirəm. Gəldi, gəldi. Axşamınız xeyir olsun. Ötən verilişdə təşəkkürlər. Həftənin birinci günü, bilirsiniz ki, həftədə iki dəfə görüşürük sizlərin. Həftənin birinci günü verişin sonunda söz verdim ki, həftənin dördüncü günü möhtəşəm qonaqlarla gələcəyi, gözəl ifalar olacaq dedim, elədim də. Amma öncə mən bir söz demək istəyirəm, sənə fikir verirdim, məşq edilməmişdi. Yoxsa nə idi o gözünü bərəldirdin? Yox, heç musiqçilər arasında olurdu. Əslində mən başqa... Yox, buna da, buna da. Musiqçilər arasında olurdu, bir-birə nəsə... Bir də o işarə neylə, o gözü nə edirdin, o gözü nə edirdin? Səs çox olduğuna... Yox da, yox, necə edirdin o gözlər? İri planda göstərsə yadı. Həmin an gərək ola ki, eləyəsən, indi gəlmir axı bir şey. Elə bir həmin andı da. Sola ifa verəcəm sənə. Həmin vəziyyət yarana sonra. Bəli, alqışlayan ansambl heyətini də Fərhad Tufan, gözəl ifalar olacaq təbii ki. Bu alqışlar səngiməyəcək, mən tam əminəm. Çünki hər dəfə verilişə dəvət edəndə sevə-sevə gəlir. Və mənim yadımdadır bir təxminən 6-7 il bundan öncə verilişlərin birində, axı müğənnilərin digərində kapriz var ki, filan kəs oradadırsa mən gəlmirəm. Filan adam oradadırsa, mən oxuya bilmirəm, mən ilham ala bilmirəm. Amma həmin sənətkar bura gəldi, digər qonaqlar getdi, amma o kanala sevgisindən, verilişə sevgisindən və mənlə dostluğuna sadiq qalaraq veriliş boyu bizlərlə qaldı. Və mən də nə vaxt zəng eləmişəmsə soruşmayıb digər qonaqlar kim olacaq. Çünki o özü bilir ki, o təkcə ilə burada olanda onsuz da böyük, kütlə böyük tamaşaçı ordusu onu alqışlayır. Manav Ağayev gəlir. Manav Ağayev, hoş gəlib, səfa gətirib, hoş görüşdük, buyurun. Sağ olun, təşəkkür edirəm, salamlayıram bizi izləyənləri, burada oturan qonaqları. Çox sağ olun, Mikail müəllim, bir də dəvət elədiniz, özlə ürəyim istəyən müğənnilərlə dəvət eləmişsən, inandıram ki, gözəl bir gecə olacaq. Təbii ki, bəli, digər qonaqlarımızı dəvət eləyəcəyik, digər qonaqlarımız, bəli, baxmayaraq ki, verilişdən bir dəqiqə əvvəl gəlib verilişdən, həmşəki kimi. Yəni, bugün gecikmədi. Yəni, mən elə bildim, gecikəcək, həmşəki kimi. İndi bilmirəm, özünə, belə deyək də, bir adət seçib. Yəni, bu da onun yoludur. Hər yerə geciksin, bir dəqiqə qalmış gəlsin, hövlanaq gəlsin, qaça-qaça gəlsin və ayaqqablarını da həmşə səhnə arxasında dəyişir. Elə bugün də belə oldu. Arzu Qarabağlı gəlir. Xoş gəlib, səfa gətirmişsən. Çox sağ ol, xoş gördük, axşamınız xeyirli olsun. Siz dəyərli tamaşaçıların, efir qarşısında bizləri izləyən tamaşaçıların axşamları xeyirli olsun. Çox sağ ol, Mikail Güleddin oğlu. Həməşə olduğu kimi dəvət edirsən, bizləri yada salırsan, var olasan, gözəl ansambl var olsun. Fərhad, Tufan. Tufan, bəli, Fərhad, Tufan. Hər biriniz var olasın. Özə xüsusi libasda gəlmişsən. Bugün Barbie. Bəli, Barbie geyimidir də bu, yoxsa yox, düz demədim. Bilmirəm nə geyimidir, amma elə də geyimdir də. Yox, yaxşı geyimdir də, yəni gözəl geyimdir. Çox sağ ol. Xanıma yaraşan bir geyimdir. Təşəkkür edirəm, gözəl görən gözlərim var olsun. Bəli, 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 eşq olsun. Və mənə elə gəlir ki, digər qonaqlarımızı da dəvət edəcəyik, amma Arzu Qarabağlıdan bir ifa dinləsək, Manav müəllim təbii ki, bir centilmen olaraq biz xanımlara öncə yer veririk. Arzu Qarabağlı, özəl sol mahurdan olsa mən rica edirəm. Çox xaş edirəm. Buyuraq, amma alqışlayaq.
sürem ben. Bahram yollara can üzürem ben. Yahında uzakta seni gezirem ben. Gündüzler bir teher dözürem ben. Geceler kesilir amanım benim. Gel, gel en yakşım benim, yamanım benim. Bahar senle bahar bilmişem, nübar senle nübar bilmişem. Dünyanı senle ben tam bölmüşem.
Arzu Qarabağlı, teşekkürler. Sevindim anı instrumental ansamblı. Var olun, Üzağardan ansambl. Mən həmişə deyirəm, gözəl bir ifa. Təbii ki, gözəl ifalarla davam edəcəyik. Və bu məqamda bizə tamaşa eləyən dəyərli bəstəkar, dəyərli dost, Manaf müəllimin də elə bizim də yaxın dostumuzdur. Ruslan Əhmədoğlu, eləcə də Azərbaycanda mən deyərdim bir nömrə, belə deyək, səs rejissorlarından Cavid bizi izləyir. Bir gözəl çay süfrəsində mürəbbəli bir masa ətrafında bir çay içə-içə həmişə olduğu kimi bizə tamaşa eləyirlər. Eyni zamanda bizim dostumuz Qəbələli Elgün bizə tamaşa eləyir. Mən Elgün salam deyirəm və Elgün bizə SMS-lə yazıb ki, qonaqların hər birini salamlayırıq bizdə. Əyləşiblər hazırda bizə tamaşa eləyirlər. Və bu məqamda gürültülü alqışlarla dəyərli sənətkar, dəyərli dost Manaf ağaya buyurur.
Gülər Manah müəllim, çox sağ olun. Və digər qonaqlarımızdan dəvət eləyəcəyik. Və digər qonağımız Ayıcan, bəli. Çünki yazanı var da, təqdim eləyim, özü baxır bizdə. Bunu Noruz Ağayev yazıb, mənim qardaşım oldu. Sözündə, musiqisində. Təşəkkür edirəm, öpürəm, bağrımı basıram, əllərim, qollarım var olsun. Özə Novruz təkcə bunu deyil, bir mahnı da... Çox, çox, Aycan yamışdı o yazıb, Aycan... sən olmayanda çox mahnılar yazıb, indi son zamanlarda yazmırdı, indi təzə başlayıbdı. İnşallah yeni mahnılarımı çoxdur. Özə sevimli mahnı da eksklüzivlər, sevimli mahnı da olacaq. Bəli, növbəti qonağımızı dəvət edəcəyik, növbəti qonağımızın da nə vaxt yeni mahnısı olursa birinci... Zəng edir, deyir Mikar, yeni mahnım var, deyirəm, varsa mütləq şəkildə gəl. Çünki özü də bilir ki, sənə də mahnım var, Arzu. Var, olsun, olsun, olsun. Gətirmisən təzə mahnı? Bəli, bəli, olacaq. Bəli, həmin qonağımız təbii ki, özü də tam əmindir ki, sevimli mahnı tamaşaçıları, dinləyiciləri onu çox sevirlər. Və Mikail bugün də onları sevindirmək üçün deyəcək, Şəbnəm Tovuzlu gəlir. Şəbnəm, hoş gəlmişsən. Səfa gətirmişsən. Çox sağ ol. Bütün tamaşaçılarımızı salamlayıram. İzləyicilərimizi buradan salamlayıram. Musiqiçilərimizi nə gözəl insanlarla dəvət eləmişsən. Çox sağ ol. Təşəkkürlər, çox sağ ol gəldiyin üçün. Bəli, gözəl ifalar cəmi 5-6 dəqiqəli fasilədən sonra yenə olacaq. Reklamlar, reklamlardan sonra yenə burada.
Teşekkürler. Çok sağ olun. Ve tabii ki bu məqamda mən sponsorlarımız hakkında məlumat vereceğim. Ve işimizin baş sponsoru Rosko kalbasaları. Rosko kalbasaları Azərbaycanda kalbasa məhsulları qida rasyonunda en çok istehlak olunan məhsullardandır. Müəssisə, yəni Rosko fəaliyyətə başladığı gündən bugünə dək en yüksek keyfiyyət ve istehlakçılarla səmimiyyət fikrini karşısına məqsəd qoyub. Peşəkar işçi qrupunun zəhməti ilə gigiyenik qaydalara riayət olunaraq təmiz şəraitdə istehsal olunan məhsullar evimizin süfrəsini bəzəməkdədir. Onu da deyim ki, Rosko'nun ən böyük özəlliyi odur ki, ənənəvi dadla yanaşı daim müştəriləri ilə görüşür və onların ağız dadına və istəyinə uyğun məhsul istehsal eləyir. Rosko'da istehsal olunan halal sertifikatlı Rosko və ət və ət məhsulları şəriət qanunlarına tam əsaslanaraq istehsal edilir. Bəli, digər təşəkkürümüz gəlir QX əmiş olduğu kimi məişət avadanlığı içərisində bir nömrədir QX. Niyə? Çünki enerjiyə qənaət edir təqdim etdiyi hər bir məişət avadanlığı ilə. Eyni zamanda onu da vurğulayım ki, üzərində 1 il, 3 il zəmanəti var. Bunu görürsünüz, əldən yerə düşüb qırılmazsa, hər zaman heç nə olmadan sizin üçün çalışacaq QX-in təqdim etdiyi bax, məişət avadanlığı istər ütülər, fen, isidicilər, ümumi məişət avadanlığına nə aiddirsə, QX brendi altında yüksək keyfiyyəti var. Digər təşəkkürümüz gəlir İlğıma. Bəli, İlğım keyfiyyətinə əminik İlğımın, çünki ədviyyat möcüzəsinin keşiyindədir İlğım. İlğımdan təqdim olunan ədviyyatlar, elə sarı kök, deyim, Hindistandan gətirilir kökü, burada üydülür, əl dəymədən qablaşdırılır. Təkcə sarı kök deyil, istiyot da, istiyotun kökü də Vietnamdan gətirilir, burada üydülür, qablaşdırılır. Bax, bu şəkildə təqdim olunur, süfrələrimizə qədər gəlir və yeməklərə xüsusi bir dad qatır ilğımdan təqdim olunan ədviyyatlar. Eyni zamanda təkcə Azərbaycanın hüdudlarından kənarda deyil, həm də Azərbaycanın özündə dağlıq, belə deyək də, Qubada, Qusarda, Gədəbəydə, hər tərəfdə dağlıq ərazilərdə, o dilbər güşələrdə birə-bir o ədviyyatlar yığılır, üydülür, qablaşdırılır və təqdim olunur bizlərə. Digər təşəkkürümüz gəlir Star tumlarına, bəli. Bir alan bir də alır Stardan təqdim olunan iri dənəli günəbaxan tumlarını. Çünki həm hədiyəlidir, eyni zamanda Star tumlarında insan orqanizminə faydalı olan zəngin
minerallar var, maddeler var. Odur ki, həm alırsınız, sevə-sevə dadırsınız, bir alan bir də alır, bir də alırsınız, hədiyələri də qazanırsınız. Bax, gördüyünüz bu qutularda olan hər bir qutuda hədiyələr də var, startumları. Digər bir təşəkkürümüz gəlir, digər sponsorumuz Photon Motors-a. Bəli, Photon Motors deyəndə mütləq şəkildə yada güc avtomobilləri düşür. Nərmanov rayonu Ziya Bünyadov prospekti 1222 məhəllə 2136-da, yəni Çermet Körpüsünün yaxınlığında yerləşən Photon Motors-un təqdim etdiyi yük avtomobilləri 2 il müddətinə zəmanət də verilir. Yəni 2 il müddətində nə olsa belə təbii ki olmaz, çünki yüksək keyfiyyəti var. Almanya və Yaponiyanın birgə müştərək istehsalıdır, demək ki, yüksək keyfiyyəti var. Əgər 2 il boyunca nəsə cüzi bir nasazlıq baş verərsə, yaxınlaşırsınız Photon Motors-un servis xidmətinə, təmənnasız olaraq pulsuz sizə köməkli göstərəcəklər. Telefon nömrəsini xatırladım, şəhər nömrələrindən 012-514-37-1514-2378 mobil operatorlardan həm 050, həm də 055-dən zəng eləyə bilərsiniz, 222-64-30-35. Digər təşəkkürümüz gəlir, digər sponsorumuz olan Fitazola. Bəli, Fitazol kapsulu və siropu nəyə kömək eləyir? Əgər ürək bulanma, dəri rənginin solğunlaşması baş verərsə, bu bəzi hallarda bağırsaq quruları səbəbindən yaranır. Odur ki, belə problem olarsa, mütləq şəkildə Fitazol kapsulu və siropundan əldə edin. Saz düzümünə görə dərin təşəkkürüm bildirəcəm. Həmişə olduğu kimi Deluxe salonunda çalışan Usta Eminə 050-747-33-33 Usta Eminin telefon nömrəsidir. Təşəkkürlərimiz bitdi. Zamanımız var. Odur ki, Arzu Qarabağlıdan ifa səslənəcək. Arzu xanım, buyuraq. Bilirəm gələn deyilsən, gözləyirəm yenə səni. Gəlin olsan da Tanrım çox görməsin mənə səni Küsmədən gəldin, gəlmədin Sən ki getdin ayrıma, mən ki yol yemədim Sarı ömrümden mündem ama ben sana
Teşekkürler. Çok sağ olun ve tabii ki kısa reklam fasiləsi var. Cəmi 4 dəqiqə ve 4 dəqiqədən sonra yenə buradayıq ve Manaf ağa evdən yeni-yeni mahnılar, yeni mahnı səslənəcək. Hansı mahnı səslənəcək? Anonsunu edək. Reklamlardan dərhal sonra elə ifanızla başlayaq. Danışma mikrofonu süngərli. Yeni bir mahnıdır. Sözleri Xəyal Xəzirindir, musiqisi Məhərrəm Astaralındır. Əlləri qolları var olsun, öpürəm, bağrıma basıram. Çox gözəl bir, uğurlu bir mahnıdır. İnşallah indi istəyirəm. Bəli, reklamlardan dərhal sonra, cəmi 4 dəqiqədən sonra yenə burada gözəl ifalarla davam edəcəyik. Reklamlar. Niçin sultan tahammül aldı geçti
Teşekkürler. Çok sağ olun. Candı bu göz. Güzel bir mahnı. Sözde bunun mahnının özür istiyorum. Mahnıda sözler birbaşa mesajdı. Birbaşa SMS'liydi. Umumiyetçə mənim bəli. Bütün mahnılarım mesajdı. Bəli, bəli. Ama koyma onu səsdə yazıb atmaq. Xəyal xəzri dediğim kimi sözlərin yazıb bir də Məhərrəm Astaralı
bəyə qadın çəkdim, amma mahnı o qədər gözəldir. İstəyirəm bir daha, bir də təkrar çəkim ki, əliniz qolunuz var olsun. Öpürəm sizi. Təşəkkürlər və ifa da gözəl. Sözsüz ki, Fərad, göndərmirsən ümumiyyətlə SMS-lər? Mikail bəy. SMS-lər göndərmirsən yoxsa? Mikail. Bəli, Aycan, buyur. Mikail bəy, əslində mən hər zaman Manaf bəyin ifalarını çox bəyənirəm. Yəni, o cümlədən də bütün xalqımız bəyənir. Bu mahnını ikinci dəfə, harada oxuyur, bir dostlarımızın ad günü olsun, nə olsun, mən mütləq bunu oynamalıyam. Çünki çox sevirəm bu ifasını, canı yanmışdan sonra bunu çox sevirəm, açıq deyəcəm. Təşəkkür edirəm, çox sağ ol. Minnətdaram. Təşəkkürlər, çox sağ olun. Allah çox-çox xeyir versin, uğurlu olsun inşallah. Şərnəm Tovuzlu indi hansı mahnını ifa edəcəksə, alqışlardan sonra bəli olacaq. Hələ ifa gəlməmiş, mən çox istəyirəm ki... Elə məhz bu mahnıma görə Ruslan Səfəroğluya təşəkkür edin, Vüsal İbrahimova. Çünki onların son zaman bəstələri elə hit olur. Bu da məndə ikinci hitdi gəlir. Hansı mahnı? Unutmadın mı? Unutmadın mı? Unutmadı ki, heç vaxt. Gəlsin. Unutmarıq. Alqışlar.
Şebnem Tomuzlu, süper. Mahanın ardınıza necə gedirdi? Ya, ya, biz... Hemen kökü verin. Hemen kökü verin. Hemen mikrofonu. Daray, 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 daray. Şebnem, onun sonunu. Neler çektim bilmedim mi? Ayrılığın sebebi sensin. Teşekkürler, teşekkürler ve ben ansambl heyetinin her bir üzümüne derin teşekkürümü bildiririm. Çünkü her zaman demişim, herden uşaqlar var, ben açık etiraf edeceğim. Lirikalarda ben her birini beğenirim ama Nesimidir de. Seyyad. Nesimi benim oğlum. Can, Seyyad. Seyyada her zaman deyirəm ki, bir balaca qarmoniya var, barmaqlar var, kod ver. Ama Seyyad herden biraz eşitmir, bilmir de, başa düşmür. Mən səsimi eşitmir ki, o xodunu alsın. Ama çarem uşaqlara kalır ki, uşaqlar onu deyir. Xeyyam, xeyyam, sağ ol, sən ayağı istəsən. Ama doğrudan da bütün ifalarda mən uşaqlara sağ ol deyirəm. Her bir ifamızı fonogramdan sonra doğrudan da canlını düzgün ifa edirlər. Her zaman ona göre bunlara çok sağ ol deyirəm. Var olun. Fərhad, başta olmaq şərtiylə. Peşekar ansambl heyəti Səyyad. Həqiqətən çox peşekardır. Mən bunu tamaşaçılardan da, dinləyicilərdən də Səyyadın ünvanına eşidirəm. Siz de balaca bu eşitməklə bağlı biraz eybi yox. Həkimə aparacağım sizi. Həkimə gedəcəyik. Bəli, Asif klarnet ifasımız Yaşar digər sintezatorda və təbii ki... Səsim gəlmir. Gəlmir səsim. Yo, niyə? Niyə mənim səsimi kəsdilər? Mənim səsim gəlmirdi, amma bu mikrofondan. Təşəkkürlər Səyyada da, Asifə də, Yaşara da, Turala da, Xəyyama da, Zaura da. Səs rejissorumuz? Nurlan, Nurlan, özün necəsən. Bəli, təşəkkürlər. Var olun və zamanımız var, elə demə? Zamanımız var və növbəti bir ifa səslənəcək. Arzu Qarabağlı və canlıdır yenə. Canlı, gelsin, gelsin. Don't
düşüp soran ayaklarım ben. Düşüp soran. Thank you.
sarı gözlerin, gözlerin. Senin o şirin sözlerin, sözlerin. Seni onu da bilmirem, bilmirem. Ben onu da bilmirem, bilmirem. Ne için onu da bilmirem, bilmirem. Seni onu da bilmirem, bilmirem. Ben onu da bilmirem, bilmirem. Ne için onu da bilmirem, bilmirem. Arzu Qarabağlı ve tabii ki Manaf Ağa evinden. Gözel havası yine eşidildi. Gözel bir mahnı. Bunu da bilmirəm. Ama orada sözler ki var. Deyir, yadıma düşür o şirin sözlerin. O yada ki düştü, vəd verildi, şirin sözler. Sonra ki səndən gen gəzdi. Sən elə ondan bir gün qabaq ondan gen gəz. Bəli, qədir bilməyənin yanında olmaq olmaz. Mikail. Qədir bilənin yanında olmaq lazımdır. Elə deyil mi? Ay Mikail. Eşk olsun. Və Maram, buyurun. Buyurun. Bu mahnı elə bir sənətkar oxuyub ki, onun adını çəkməsə, onun ruhu bizi bağışlamaz. Allah Məhəmməd Bağır, Bağırzadə rəhmət eləsin. Mən həmişə demişəm, bizim Pakalena ilə, bizdən böyük Pakalena, hamısı bugün Məhəmməd Bağırın çörəyin yer, başda mən olmaqla. Yəni bu mahnı canrım bu gətirib. Bəli, o ruhu şad olsun. Mən onu mütləq deməliyəm. Və reklamlara ayrılırıq. Reklamlardan sonra yenə Şəvnəm Tovuzludan, Manaf Ağa evdən, Arzu xanımdan gözəl ifalar gələcək. Amma dediyim kimi, reklamlardan sonra. Təbii ki, Hind musiqisi dəbə saldın. Daha sonra nələr baş verdi, nələr oldu bu sferada. Aha. Amma ən əsası odur ki, Hind musiqisi sümüyə düşəndir. Hamı rəqs eləyir, eşq olsun deyirəm ansambl heyətinin hər bir üzvünə başda fərasən olmaq şərti ilə. Dəyərli sponsorlarımız var olsunlar. Bizim verilişin baş sponsoru Rosco-dur. Düzgün kalbasa Rosco. İki... Sexdə istehsal olunur, bir ənənəvi üsulla və eyni zamanda üzərində halal yazılmış holoqram olan kalbasalar var, sasitlər var, istər süb kalbasası, doktor seyir kalbasası, ayrı dat kalbasası, təbrizi kalbasası var, pörtləmə sasitləri var ki, Rosco-dan təqdim olunan kalbasalar da, sasitlər də hər biri ləzizdir, dadlıdır və Azərbaycanın bütün marketlərində rast gəlmək olur və eyni zamanda onu da vurguluyum ki, tam şəriət qaydalarına uyğun olaraq üzərində halal yazılmış kalbasalar da var, sasitlər də var, dada bilərsiniz, sevə-sevə təşəkkürlər Rosco-ya. Və təbii ki, sponsorlarımızdan QX-ə dərin təşəkkürümüzü bildiririk. Mən hər dəfə deyirəm, bu soyuq havalarda da özüm də yoxlamışam ki, isidicini gün boyu cərəyana qoşulu qalsa da belə, görəcəksiniz ki, son məqamda, yəni ayın sonunda işıq pulu gələndə çox az gəlib. Çünki enerjiyə qənaət edir, təksə isidici deyil, QX-dən təqdim olunan hər bir məişət avadanlığı. Ütülər haqqında mən demək istəyirəm ki, QX-in təqdim etdiyi ütü cərəyana qoşulu qalsa da belə, əgər ona əl dəymirsə, isinmir. Cərəyanda olsa da,
tam soyuq şəkildə qalır. Nə zaman ki isinir, o zaman da siz ona toxunursunuz. Yəni hərəkəti hiss edir. Ağıllı texnologiya ilə istehsal olunub və təqdim edilir. Təkcə ütülər deyil, şirə çəkənlər, çaydanlar, fenlər var və var olsun QX deyir. Digər təşəkkürümüz gəlir ilğıma, keyfiyyətinə əmin olduğumuz ilğım ədviyyət möcüzəsinin keşiyindədir. Mən hər dəfə vurğulayıram ki, ilğımdan təqdim olunan sarıkök istiyot hər bir belə deyək, ədviyyatlar bizim yeməklərə xüsusi dad qatır və ilğım brendi varsa ədviyyatın üzərində gün işığında da qalsa belə, gün şüasında da qalsa belə rəngi solmaz. Siz bunu bircə dəfə inşallah yay fəslində də yoxlayın. Çünki keyfiyyətlidir. İlğımdan təqdim olunan hər bir belə deyək, ədviyyatlar. Burada istiyot hazırda mən istərdim istiyotu göstərək. İlğımı təqdim etdiyi istiyot Vietnamdan gətirilir. Kökü əl dəymədən burada qablaşdırılır. Süfrəmizə qədər gətirilib çıxarılır. Yəni bütün marketlərdə var. İstər sarı kök Hindistandan kökü gətirilən sarı kök var. Qara istiyot var. Ümumi bütün ədviyyatlar keyfiyyətinə tam əmin olun. Harada ilğım, orada yüksək keyfiyyət var. İlğım ədviyyat möcüzəsinin keşiyindədir. Digər təşəkkürümüz gəlir. Foton Motors-un təqdim etdiyi yük avtomobilləri var ki, Foton Motors-a təşəkkürümüzü bildiririk. 2 il müddətinə zəmanəti var və 2 il müddətində nə baş verərsə, cüzi bir nasazlıq olarsa, təbii ki, olmaz. Bayaq da vurguladım, indi də vurgulayıram ki, Almaniyanın və Yaponiyanın birgə istehsalıdır, mükəmməllik var, yüksək keyfiyyət var. Odur ki, 2 il zəmanətlə alacaqsınız, əgər nəsə baş verərsə, siz 2 il müddətinə servis xidmətinə, yəni Foton Motors-un servis xidmətinə müraciət edə bilərsiniz, pulsuz, parasız sizə xidmət göstərəcəklər. Nərmanov rayonu Ziyabünyadov prospekti 1222, məhəllə 21-36, Çermet körpüsünün yaxınlığında yerləşir Foton Motors və telefon nömrələri şəhər nömrələrinə 012-514-37-10-514-23-78, eyni zamanda mobil operatorlardan həm 050, həm də 055-222-64-35 nömrəsində əlaqə saxlaya bilərsiniz. Star iri dənəli günəbaxan tumları, starı bir alan bir də təkrar-təkrar almaq istəyəcək. Çünki starda təqdim olunan iri dənəli günəbaxan tumları ki var, o tumların tərkibində insan orqanizminə faydalı olan maddələr var. Eyni zamanda hər bir qutuda, yəni starın hər bir qutusunda hədiyələr var, hədiyələri də siz əldə eləyəcəksiniz. Dada-dada hədiyə də qazanacaqsınız, sevinəcəksiniz. Star bir alan, bir də alacaq həm dadına görə, həm də hədiyələrinə görə. Digər təşəkkürümüz gəlir. Ürək bulanma, qaşınma, dəri rənginin solğunlaşması, halsızlıq, iştahsızlıq baş verərsə, bu bəzi hallarda bağırsaq qurları səbəbindən yaranır. Odur ki, belə bir problem olarsa, mütləq şəkildə fitazol sizin. Yenə səsim gəlməyik. Harada gəlir? Hansı sponsordan gəlir? Fitazola dərin təşəkkürümüzü bildiririk. Belə ol, belə danışanda müğənni istəyirəm oxuyam. Oxumaq həvəsi gəlir. Yavaş-yavaş da darıxmaya. Bəli, Fitazola dərin təşəkkürümüzü bildiririk. Çünki ürək bulanma, qaşıma, iştahsızlıq, dəri rənginin solğunlaşması baş verərsə, dediyim kimi, bu bəzi hallarda bağırsaq qurları səbəbindən yaranır. Odur ki, Fitazol bu məqamda sizin köməyinizə çatacaq. Digər bir təşəkkürüm də var, saç düzümünə görə, usta emin, adam oxumaq istəyir. Usta eminə də təşəkkürümü bildirirəm, 050-747-33-33 usta eminin telefon nömrəsidir. Bəli, deluks dedim də, muğamla dedim də onu, avazla dedim. Və təbii ki, növbəti bir İfa gələcək, amma bu ifanı mən xüsusən istəyəcəm, çünki İnstagram səhifəmə nəzər yetirirəm. İnstagram səhifəmdə çox ricalar var ki, tamaşaçılardan, dinləyicilərimizdən ki, Baloğlan Əşrafovun ünvanını öncə bir ürəkdən alqışda səsləndirək. Xalqımızın dəyəri sənətkarı, Respublikanın əməkdar artisti Baloğlan mərhumun repertuarından Maraq müəllim, eləcə də Arzu Qalabağlı ilə bərabər bir mahnı ifa eləmişsiniz, İtən Eşqim və bizim tamaşaçılar, dinləyicilər rica eləyirlər ki, o mahnı elə bu məqamda səslənsin. Odur ki, tamaşaçılarımız rica eləyirsə, biz əməl eləməliyik. Buyuraq! Müzik
Manav Ağayev, Arzu Qarabağlıdan İtən Eşkin Baloğlan Əşrəfovun repertuarından səsləndi və xatırladım ki, mahnının musiqisi də elə Baloğlan müəllimin özünə aiddir. Eşk olsun, ürəkdən alqışlayaq Baloğlan Əşrəfovu və bir anons da edeyim. Gələn həftənin 4-cü günü musiqiçilər də tam hazırlaşsın, tam hazır olaq. Çünki məhz tamaşaçılar istəyir, dinləyicilərimizin ricası ilə gələn həftənin 4-cü günü, yəni fevral ayının 28-inə düşür. 28-i Respublikanın əməkdar artisti Baloğlan Əşrəfov, bax bizlərlə bərabər olacaq burada. Eşq olsun deyirəm və təbii ki, burada bizim həmkarlarımızdan Space Televiziyasının əməkdaşı bir təbrik verib, yəqin ki, evladıdır. Rəsulun 4 yaşı, babası Rəsul, atası Möhbalı, ailə üzvləri təbrik edir. Mən də öz adımdan təbriklərə qoşuluram və hazırda reklamlara keçid alırıq. Reklamlardan dərhal sonra Şəbnəm Tozlunun ifası olacaq. Reklamlar.
Teşekkürler Şəbnəm, çok sağ ol. Ve tabii ki həftədə iki dəfə sizlerle görüşürük, yani sevimli mahnıda. Mən aslında dört dəfə görüşürəm. Birinci, dördüncü günler sevimli mahnı ve Şənbə Bazar günleri ad günü verişleri canlı canlı saat 12'den 2'ye. Onu da bir anons edək ki, gələn həftənin Şənbə günü inşallah kismet olsa biz canlı canlı ad günü verişində saat 12'den 2'ye kadar Manaf Ağayevin ad gününü qeyd edəcəyik. Odur ki, gözünüz həmişə Space televiziyasında olsun. Mən bu məqamda sizlerle sağollaşacağım. Ama tabii ki, haftanın birinci günü yine sevimli mahnıda görüşeceğiz. Dediğim ki, haftada iki defa olduğu kimi. Bu məqamda mən sizlerle sağollaşıram. Geceniz xeyre qalsın deyirəm. Ama Manaf Ağayevin ifası gelecek. Daha sonra sağollaşacağız. Sağ olun, salamat kalın deyirəm. Manaf Ağayev, buyurun. Kavuşmadı, bir ge bu yeşkin oduna alışmadı, kalışmadı. Ömür boyu seni sevdim, kavuşmadı, kavuşmadı. Bir ge bu yeşkin oduna alışmadı, kalışmadı. Sensiz ömür neye lazım, bu derdimi haraya can yollarına hasretinle bakım gidin. Gelmirsense bir haber ver, bu dünyadan çıkım gidin. Ne vaxta can yollarına hasretinle bakım gidin. Gelmirsense bir haber ver, bu dünyadan çıkım gidin. Bir parça yüreği döndü mü taşa yan. Bacarabilirsen gitmensiz yaşayan. Bir parça yüreğim döndü mü taşayan. Bacarabilirsen gitmensiz yaşayan. Her gün dilimdedir, gözlerimin selimdedir. Senle benim buluşmağım bir Allah'ın elindedir. Adın her gün dilimdedir, gözlerimin selimdedir. Senle benim buluşmağım bir Allah'ın elindedir. Sensiz ömür neye lazım, bu derdimi kara yazım. Can yollarına hasretine bakıp gidin. Gelmirsense bir haber ver, bu dünyadan çıkıp gidin. Ne vaxta can yollarına hasretine bakıp gidin. Gelmirsense bir haber ver, bu dünyadan çıkıp gidin. Bir parça yüreğin döndü mü taşa yan. Bacarabilirsen gitmensiz yaşayan. Bir
parça yüreğim. Döndü mü taşaya, bacara bilirsen, yetmezsiz yaşayan. Bir parça yüreğim, döndü mü taşaya, bacara bilirsen, yetmezsiz yaşayan. Bir parça yüreğim, döndü mü taşaya, bacara bilirsen, yetmezsiz yaşayan.